Həsən ağa, cürətimə görə məni bağışla. Aldığım məlumata görə mənim qızım sizin evdə gizlənib. Hacı Şamiyab, kimsədə cəsarət ola bilməz ki, oğurluq qızı mənim evimə gətirsin. Əgər şübhəm varsa, buyur, mənim evimi öz evin hesab eləyə bilərsən. A, gedər! Gör mənim başıma nə gəldi! Gör mənim başıma nə gəldi! Mürtətin qızı mürtət! Soxdun mənim papağımı yerə! Bağışla! Buyur, yarısın ata qurbanın ol!